Reala baxırsınız. Bugün İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti hərrac keçirir. Bugünkü hərracda 123 dövlət əmlakı hərraca çıxarılıb. Əsasən bildirilir ki, bunlara avtomobillərə deyil, hal-hazırda keçirilən hərracda da avtomobil var. Nömrə iştirakçı 7918, nömrəli iştirakçı 8000 manat. Burada hər qiymət üçün rəqabətdə hərrac var. Hər qiymət üçün bir dəqiqə vaxt ayrılır. O bir dəqiqə də baxın 53-52 gedir 30 saniyələr. Axırda 10 saniyə qara ilə olacaq. O vaxtacan gözləməyin. O texnikadan ötürü, o da zanki minnə təklif basırsın. Hələlik sonuncu təklif 8000 manat olub, 18 nömrə iştirakçı tərəfdən 8000 manat 1 almaq üçün icbası qalınırsa 33 33 nömrə iştirakçı 8100 18 nömrə iştirakçı 8200 Sonuncu təklif 8200, 18 nömrəli iştirakçı tərəfdən irəli sürülüb. Digər iştirakçıların təklifləri varsa buyursunlar. Bunlar 8200 manat 1 8200 manat 2 Digər iştirakçıların nəzərinə xəbərdarlıq edirəm, qiyməti sonuncu, üçüncü dəfə elan edəcəyəm. Əgər bu müddət ərzində yeni bir təklif irəli sürən olmazsa, o halda 18 nömrəli iştirakçı 8200 manatla qalib elan ediləcək. 8200 manat 3 18 nömrəli iştirakçı 8200 manatla qalib gəldi.